Bugün isə futbol üzrə UEFA Avropa Liqasının qrup mərhələsi çərçivəsində Ağdamın Qarabağ və Qəbələnin eyni adlı klubu ilk oyunlarına çıxacaq. Birincilər səfərdə İngiltərənin Tottenham klubunun qonağı olacaqsa, Qəbələ doğma meydanda Yunanistan təmsilçisi olan PAOK-la üz-üzə gələcək. Bu oyuna olan azarkeş marağından və biletlərin qiymətindən isə Müsal Süleyman xəbər verəcək. UEFA Avropa Liqasının qrup mərhələsində mübarizə aparan Qəbələ klubu bu axşam ilk oyununu Yunanistan PAOK-una qarşı keçirəcək. Oyunu canlı izləmək istəyənlər biletləri maçın keçiriləcəyi arenanın kassasından ala bilərlər. Bilet satışının son günündə isə kassalar önündə bir o qədər də azarkeş ordusu görmədik. Amma kassadan verilən məlumata görə bu günə dək Qəbələ PAOK oyununa 7000-dən çox bilet satılıb. Biletlərin qiymətinə gəlincə qarşılaşmanı canlı izləmək istəyənlər sektorlardan asılı olaraq 2, 5 və ya 10 manatlarından keçməlidirlər. Bəs azarkeşlər necə? Biletlərin satışından və qiymətlərdən nə dərəcədə razıdırlar? Komandamızı dəstəkləməyə gəlmişik. Bilet satışı əladır, hər qiymətlə bilet tapmaq olur. İnanırıq ki, Qəbələ bu gecə bizim üzümüzə ağ eləyəcək. Qiymətlər normaldır. Yəni, nə çoxdur, nə də az. Yəni, maksimum 10 manatdır. Qiymətlər yaxşıdır, razıyam. İndi dostlarım da gələcək, alacaq. İnanıram ki, qələbə bizimdir. Hər vaxtda gəlib oyunlara baxmağa hazırıq biz. 8-ci kilometr qəsəbə stadionunda keçiriləcək Qəbələ PAOK maçının start fiti axşam saat 22-də səslənəcək.